Tərtərdə Dövlət Bayrağı Günü münasibəti ilə tədbir təşkil olundu. 6000-ə yaxın insan bayraq meydanına qədər olan 4 kilometrlik məsafəni yürüşlə qət etdilər. Yol boyu hərbi vətənpərvərlik mahnıları səsləndirildi. Tədbirdə Azərbaycanın hərb tarixindən söz açıldı. Üç rəngli bayrağımızın tezliklə işğal altında olan ərazilərimizə dalğalanacağına əminlik ifadə olundu. Aksiyaya qoşulan könüllülərin böyük əksəriyyəti cəbhə sakinləridir. Və hətta cəbhədən gələn az yaşlı uşaqlardır və arzu edirəm ki, bu bayraq yürüşünü Xankəndində Dağlıq Qarabağın mərkəzi olan dədə-baba tarixi torpağımız, tarixi şəhərimiz olan Xankəndindəki bayraq meydanında yüksəldilməsi mərasimində iştirak edək. Bayraq günü ilə bağlı Yevlaqda təşkil olunan mərasimdə üç rəngli bayrağımız meydana gənclərin çiyinlərində gətirildi. Yevlaq rayon icra hakimiyyətinin başçısı Anar Tağıyevin və rayon ictimaiyyətinin iştirak etdiyi tədbirdə çıxış edənlər milli atributlarımızdan olan dövlət bayrağımızın yaranma tarixindən danışdılar. Bildirildi ki, bayrağımızın və digər dövlət rəmzlərimizin tanıdılmasında ümumilli lider Heydər Əliyevin əməyi çox böyük olub. Bugün də milli atributlarımızın təbliği istiqamətində işlər davam etdirilir. Tədbirdə söz alan natiqlər xalqımızın qürur mənbəyi olan üç rəngli bayrağımızın yaradılması istiqamətində atılan addımların şanlı tariximizin ayrılmaz parçası olduğunu bildiriblər. Bayrağımızın daim zirvələrdə dalğalanmasını arzuladılar. Bayraq hər bir xalqın qürur mənbəyidir. İstəyirəm ki, üç rəngli bayrağımız təkcə Azərbaycanda deyil, dünyanın bütün ölkələrində, bütün sahələrdə çox yüksək, vüqarla, qürurla dalğalansın. Bir gənc olaraq ən böyük istəyim ondan ibarətdir ki, Azərbaycan əsgəri, Azərbaycan gəncliyi, Azərbaycan bayrağını işğal olunmuş torpaqlarda, Şuşada, Laçında, Kəlbəcərdə, bununla yanaşı bütün işğal olunmuş torpaqlarda daimi olaraq dalğalandırsın. Tədbirdə maraqlı rəqs nümunələri nümayiş etdirildi. Vətənpərvərlik mövzusunda olan mahnılar ifa olundu. İmişlidə bayraq günü ilə bağlı təşkil olunan tədbirdə bildirildi ki, 1918-ci il noyabrın 9-da Azərbaycan Xalq Cümhuriyyəti Hökumətinin iclasında qəbul edilən üç rəngli bayrağımız 1991-ci ildə yenidən dalğalanmağa başladı. Qürur mənbəyimiz olan bayrağımız mötəbər tədbirlərdə dünya dövlətlərinin bayraqları sırasında öz yerini aldı. Bayrağımıza olan sevginin gənc nəslə aşılanması istiqamətində mütəmadi olaraq addımlar atıldı. Saatlıdan olan gənc könüllülər isə Dövlət Bayrağı günündə həmrəlik nümayiş etdirdilər. 500-ə yaxın gənc və yeni yetmə şəhərin küçə və meydanlarında sakinlərə maraqlı anlar yaşatdılar. Bayrağımızın şərəfinə rayon mərkəzindəki Heydər Əliyev Parkında konsert proqramı düzənləndi. Rəqslər nümayiş etdirildi və mahnılar ifa olundu.